Hörmətli izleyiciler, haberi daha çox insanın görməsi üçün videonu beğenen əlləriniz dərd görməsin deyib keçid alırıq haber. Bakıda xəsarətlə nəticələnən yol qəzası olub. Report haber verir ki, hadisə Nizami rayonunda qeydə alınıb. Belə ki, 8-ci kilometr ərazisində iki avtomobil toquşub. Qəza zamanı sərnişin 1958-ci il təvəllüdlü Tahirov Manaf Əlibalı oğlu xəsarət alıb. Yaralı xəstəxanaya çatdırılıb. Ona döş qəfəsinin əzik diagnozu qoyulub. Faktla bağlı araşdırma aparılıb. Azərbaycan Milli Elmlər Akademiyasının Geologiya və Geofizika İnstitutunun əməkdaşı vəfat edib. Oxu 24 gün xəbər verir ki, geologiya üzrə fəlsəfə doktoru Aliyə Babazadə 82 yaşında dünyasını dəyişib. O, həmçinin mikropaleontologiya şöbəsinin rəhbəri vəzifəsində çalışıb. Qeyd edək ki, Aliyə Babazadə Azərbaycanın əməkdar mühəndisi tərəqqi medalı ilə təltif olunub. Allah rəhmət eləsin. Açıq havada 7500 nəfərlə toylara icazə verilə bilər kütləvi tədbirlərin, xüsusən də toy və yaz məclislərinin açıq havada hansısa formada karantin qaydalarını gözləməklə keçirilməsinə icazə vermək olar. Oxu 24 gün xəbər verir ki, bunu AR24-ün nə baş verir verilişini açıqlamasında həkim Adil Qeybulla deyib. O bildirib ki, bütün yumşaldılmalara baxmayaraq qapalı mühitdə karantin qaydalarının gözlənilməsi şərt olaraq qalır. 7500 nəfər civarında şəxsə karantin davranış qaydalarının gözlənilməsi ilə toylara icazə verilməsi yaxşı olardı. Çünki bu bizim üçün yeni fondla bağlı ciddi məsələdir, deyə bildirib. Minimum və orta pensiyanın alıcılıq qabiliyyəti indeksinə görə Azərbaycan MDB məkanında liderliyini qoruyub saxladı. Dövlət başçısının fərmanları ilə sosial ödənişlərdə artım bu ilin əvvəlindən davam etdirildi. Prezidentin təqaidlərinin məbləği şəhid ailələri üçün 66,7%, Azərbaycanın milli qəhrəmanı üçün 20%, İkinci Dünya Müharibəsi iştirakçıları üçün 100%, müharibə və 20 yanvar əlilləri müharibə əllərinə bərabər tutulanlar üçün 50%-dən çox artırıldı. Vətən müharibəsi qəhrəmanları üçün prezidentin aylıq təqaüdü təsis olundu. Məmşov qeyd edib ki, pensiyaların növbəti artımı ümumilikdə 1.140.000 pensiyacını və ya pensiyacıların 93%-ni əhatə edir. Digər pensiyacılar isə xüsusi şərtlər əsasında pensiya təyin olunmuş şəxslərdir. Nazirlər Kabinetinin 2020-ci il 11 iyun tarixli 199 nömrəli qərarı ilə təsdiq edilmiş koronavirus pandemiyası dövründə Azərbaycan Respublikasında uçuşların və hava nəqliyyatı ilə sərnişin daşımalarının təşkili üzrə müvəqqəti qaydalarda dəyişiklik edilib. Oxu24.com xəbər verir ki, bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Dəyişikliyə əsasən, ölkə daxili uçuşlar zamanı sərnişinlərdən COVID-19-a dair bir test barədə arayış tələb olunmayacaq və ölkə daxili uçuşlar vasitəsilə Heydər Əliyev Beynəlxalq Aeroportuna gələn sərnişinlərdən tibbi personal tərəfindən COVID-19-a dair bir testlərin keçirilməsi məqsədi ilə yaxmalar götürüləcək. Xalq artisti, kino rejissor Ramiz Əzizbəyli hazırda reanimasiyadadır. Bu barədə xalq artistinin qızı Xədicə Əzizbəyli məlumat verib. O, atasının vəziyyətinin hazırda orta ağır olduğunu, müalicəsinin hələ uzun müddət davam edəcəyini bildirib. Qeyd edək ki, xalq artisti Ramiz Əzizbəyli bir müddət öncə koronavirus diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Allah şəfa versin. Nazirlər Kabineti işsizlikdən sığorta haqqında qanunda edilmiş dəyişiklikləri nəzərə alaraq 29 dekabr 2017-ci il 29 dekabr tarixli qərarı ilə təsdiq edilmiş sığorta ödənişinin verilməsi qaydasında dəyişiklik edib. Sfera az xəbər verir ki, dəyişikliyə əsasən bundan sonra sığorta ödənişinin hesablanması üçün orta aylıq əmək haqqının məbləği əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sistemində sığorta olunanların sığorta haqları üzrə hesabatlarda olan aylıq gəlirləri deyil, əmək haqları barədə məlumatları əsasında müəyyən ediləcək. Bundan başqa sığorta ödənişinin hesablanması üçün orta aylıq əmək haqqının müəyyən edilməsi zamanı nəzərə alınan və alınmayan ödənişlər əmək məcəlləsi ilə müəyyən edilməyəcək.
Məşhur Azərbaycanlı teleparıcı Şamil Familli vəfat edib. Oxu24.com xəbər verir ki, bu barədə Ark telekanalı məlumat yayıb. Qeyd edək ki, Şamil Famillinin ölüm səbəbi açıqlanmayıb. Xatırladaq ki, Şamil Familli 1990-cı illərdən bəri televiziyada çalışıb. Son illərdə Ark televiziyasında Bazar Düzü proqramının aparıcısı idi. Allah rəhmət eləsin. Daxili İşlər Nazirliyi Formula 1 Azərbaycan Grand Prix ilə əlaqədar olaraq Bakının mərkəzində hərəkətin məhdudlaşdırılması ilə bağlı vətəndaşlara müraciət edib. Dinin mətbuat xidmətindən Oxu24 kama daxil olan məlumatda deyilir. Məlumat verildiyi kimi Formula 1 Azərbaycan Grand Prix ilə əlaqədar olaraq Bakı şəhər halqasının keçdiyi və onun ətrafındakı küçələrdə nəqliyyatın hərəkəti 31 may gecə saat 01:00-dan etibarən 8 iyun səhər saat 06:00-dək məhdudlaşdırılıb. Məhdudiyyətin tətbiq olunduğu müddət ərzində paytaxt ərazisində sürücü və piyadaların mənzil başına təhlükəsiz çatmalarının, həmçinin nəqliyyatın fasiləsiz hərəkətinin təmin edilməsi məqsədi ilə yol polisləri gücləndirilmiş rejimdə xidmətlərini davam etdirirlər. Təcili tibbi yardım xidməti icbari tibbi sığortaya aiddir. Dərman təminatı da sığorta zərfinə daxildir. Oxu24.com xəbər verir ki, bu fikirləri icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin Marketing və İctimaiyyətli Əlaqələr Departamentinin rəhbəri Aynurə Əhmədova deyib. Agentlik rəsmisi qeyd edib ki, hər hansı bir tibbi xidmət pasiyentin istəyinə görə deyil, həkimin təyinatı ilə pulsuz göstərilə bilər. Hansısa tibb müəssisəsinin həkiminin göndəriş verməməsi ilə bağlı narazı qalan vətəndaş həmin səhiyyə ocağının rəhbərliyinə müraciət edə bilər. Əgər xəstənin istəyi əsaslıdırsa, onun şikayəti təmin edilə bilər. Əhmədova bildirib ki, pasiyent icbari tibbi sığorta xidməti zamanı həkim seçimində azaddır. Bakıda və Abşeron yarımadasında sabah hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Oxu24.com-a verilən məlumata görə güclü şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 16-21, gündüz 24-28, Bakıda gecə 18-20, gündüz 25-27 dərəcə isti olacaq. Atmosfer təzyiqi 754 mm civə sütunundan 760 mm civə sütununa yüksələcək, nisbi rütubət gecə 60-70, gündüz 45-50% təşkil edəcək. Səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 31-36, dağlarda gecə 11-16, gündüz 20-25 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə Abşeron yarımadasında xəzri küləyinin arabir güclənəcəyi gözlənilir ki, bu da meteo əsas insanlar üçün nisbətən əlverişlidir.